Topaz Premier Ligasında 6-cı tur geridə qaldı. Tur ərzində keçirilən 5 qarşılaşmadan sonra Qarabağ turnir cədvəlinin zirvəsində Inter isə ətəyində yer alır. Futbol Press TV 6-cı turun icmalını təqdim edir. Turun görüşləri 4 gün ərzində keçirildi. 12 sentyabrda Neftçi Interi qəbul edirdi. Ağqaralar maçın taleyini ilk hissədəcə həll eləyə bildilər. Araz Abdullayev, Carlos Cardoza və Platini'nin qolları qələbə üçün yetərli oldu. Bankirlərin təsəlli qolunu isə 67-ci dəqiqədə Vaqif Cavadov vurdu. Maçın 83-cü dəqiqəsində tərəflərin hər ikisi azlıqda qaldı. Bruno Bertucci və Abdullah Abatsiyev ikinci sarı vərəqəni alaraq meydandan qovuldular. Turun növbəti günündə Rəvan Qarabağı qəbul edirdi. Turun sensasiyası da məhz bu maçda qeydə alındı. Outsiderlə liderin görüşü heç-heçə sona çatdı. Tərəflər hərəyə bir dəfə fərqləndi və bir xal qazandı. 20-ci dəqiqədə Tiallanın qoluna, 88-ci dəqiqədə John Leroy cavab verdi. Turun mərkəzi görüşü 14 sentyabrda keçirildi. Lənkəran şəhər stadionunda baş tutan qarşılaşma, qalmaqallı qərarlar və Kamranın Lənkərana dönüşü ilə yadda qaldı. 8-ci dəqiqədə Kolonasın qolu ilə geri düşən Lənkəranlılar, Embillanın dublu sayəsində geri dönüş edə bildilər. Maç zamanı təyin edilən və Nildonun qaçırdığı penalti də uzun müzakirələrə səbəb oldu. Simur Sumqayıtı qəbul edirdi və 3-1 hesabı ilə qələbə qazandı. Sarı qaraların 2 qoluna Stepan Polyak, digərinə isə Çeram imza atdı. Sumqayıtın təsəlli qolunu isə Pərdis Fərcada Azad vurdu. Turun son qarşılaşmasında Azal doğma meydanda Qəbələni qəbul edirdi. Erkən qolla önə keçən təyyarəçilər hesabı qoruya bilmədilər. Olu Reminin 3-cü dəqiqə qoluna 9-cu dəqiqədə Mendi cavab verdi. Qəbələ 31-ci dəqiqədə Subot için qolu ilə maçın taleyini həll elədi. Amit Quluzadənin 50-ci dəqiqədə qırmızı vərəqə alması ilə qonaqlar 40 dəqiqə azlıqda oynamaq məcburiyyətində qaldılar. Keçirilən 5 qarşılaşmada bir heç-heçə qeydə alındı. 3 qarşılaşmada meydan sahibləri, digər birində qonaqlar sevindi. Tur ərzində 3 futbolçu qırmızı vərəqə ilə cəzalandırıldı. 5 görüşdə 16 gol vuruldu ki, bunlardan da 13-ünü legionerlər, cəmi 3-ünü yerli futbolçular vurdu. 10 qola meydan sahibləri sevinərkən, 6 qola gülən tərəf qonaqlar oldu. 16 qoldan 12-si ilk hissədə, 4-ü isə ikinci hissədə vuruldu. Ən çox qol Neftçi Inter və Simur Sumqayıt görüşlərində qeydə alındı. 4 qol, ən az qol səsi isə Rəvan Qarabağ oyununda eşidildi. 2 dəfə, tur ərzində qapılara 2 penalti təyin edildi. Bunlardan biri boşa verilsə də, digərində tor silkələndi. 5 oyunu 10.550 azarkeş izlədi. 7.100 nəfərlə Xəzər Lənkəran maçı liderdi. Turun antirekordu isə Simur Sumqayıt oyununda qeydə alındı. Cəmi 150 nəfər.